Çoxları isti havaların bitməsini arzulasa da, onlar payızın gəlməsini istəmir. Bunun üçün onların bəlli səbəbləri də var. Çünki yağışlı günlər başlayan kimi onların problemləri də çoxalır. Sabunçu rayonunun Maşdağa qəsəbəsinin dağ adı verilmiş Savalan yaşayış massivinin elə dağ boyunda problemləri var. Ən əsası isə qəsəbə boyunca küçələrdə olan bu vəziyyət, yəni keçilməz yollar sakinlərin problem mənbəyinə çevrilib. Massiv sakinləri deyir ki, bizim bu küçələr yayda tozu, qışda da palçığı ilə məşhurdur. Gördüyünüz bu yol burada yaşayan sakinlərin gündəlik istifadə etdiyi yoldur. Qış aylarında isə buradakı vəziyyət daha da acınacaqlı olur. Yəni palçıqlı və keçilməz yollardan sakinlər hər gün iki ayaq qabı dəyişərək yolları na davam etməli olurlar. Bir sözlə, çaresizlikdən bu artıq onların yaşam tərzinə çevrilib. Mənim ayaqlarım palçıq altında, zığın suyun içində gedirəm. O da yaramazdır. Burdan yola gedirsən, gedə bilmirsən. Zığ palçıq. Bir yolda bir maşın gələndə deyirsən, ayalla. O yoldakı maşınları görən görə sala bilərmi? Gedə bilərəm o maşınla. Vəziyyətimiz yaxşı deyil. Yol bərbad vəziyyətdə. Zığ palçıq olur qış vaxtında. Bu adam xəstəsini aparara bilmir. Aparırsan kiməsə toz ziyanlıq yetirir. Buna görə heç olmasa bu, bu istidə 40 dərəcədə sizdə cəmməli sakinlər piyada çıxır yola. 2 kilometr yoldur. Hə, bu massivdə yaşayanların bir də avtobus qayıqsı var. İlin bütün fəsillərində insanlar hər gün kilometrlərlə məsafə qət edirlər ki, avtobus dayanacağına çata bilsinlər. Sakinlərinin sözlərinə görə, artıq illərdir ki, bu məhəllələr avtobus üzünə həsrət qalıb. İndi isə onların tək istəyi yaşadıkları əraziyə avtobus xətlərinin çəkilməsidir. Bir sözlə qarşılaşdıqları bu problem massivdə böyükdən kiçiyə hər kəsi narahat edən əsas məsələlərdən biridir uzaqdı yolumuzsa ordan bura düşürük 15 dəqiqə 20 dəqiqə hər gün işə girib gələn adam yox. Yolumuz uzaqdır, uzaqlığı deyək heç, amma marşrut istəyirik, marşrutumuz olsun. Qışda yolumuz çox pisdir. İndi yayın istidir o deyək, amma qışın yağışında, qarında əziyyət çəkirik. Gedib gələ bilmirik. Zilimlə girib gəlirik. Skorpomuş lazım olanda, həkim lazım olanda gələn yox. Ondan sonra uşaqlarımız məktəbə gəl, uşağın birinə 30 manat biz pul verək ki, məktəbə yola salaq, marshrut tax yola salaq. Yolum yoxdur da istəyirəm yolumuz çəkilsin, marshrutumuz olsun, uşaqlarımız rahat məktəbə getsin, gəlsin. Palçıqdan, çuxdan bəki qutaraq. Problemin bütüb tükənməyi bilməyən, savalan yaşayış massivi ilə bağlı ərazi üzrə cavab deyək, Qurun məştağa qəsəbə bələdiyyəsindən münasibət öyrənməyə çalışdıq. Bələdiyyə sədri mövcud problemlərə aydınlıq gətirdi və avtobus probleminin qısa zamanda həll ilə bağlı sakinlərə söz verdi. Savalan yaşayış məscedi 90-cı illərdən sonra salınmış yaşayış məscedidir. Buna görə də burada infrastruktur tam qurulmamışdır. Düzdür, bu illər ərzində işıq, qaz, su problemini həll edilmişdir. Xanım prezidentin Bakı ətrafı kənd və qəsəbələrin məhəllə yollarının çəkilməsi haqqında sərəncamından sonra yolların çəkiliş çəkilişinə başlanılsa da bu işlər məhkəti dayandırılmışdır. Yolların çəkilişi başa çatdıqdan sonra Bakı nəqliyyat haqetliyi ilə müraciət edib marsh xətti ilə bağlı məsələ də öz həllini tapacaqdır. Bu məsələ gündəmdədədir və yəqin ki, yaxın zamanda imkan daxilində həllini tapacaqdır. Sakinlərinin rahatlığı üçün əlimizdən gələni edəcəyik. Vədlər verildi, indi qalır deyilənlərə əməl etmək. Əksalda yağışlı qarlı günlərdə sakinlər hələ çox avtobus yolu gözləməli olacaqlar.